Dağları və meşələri ilə göz oxşayan Xızı rayonunun özünə məxsus mətbəxi var. Adriyalaşıda Xızı mətbəxinin unudulmaqda olan ləziz yeməklərindən biridir. Adriyalaşının hazırlanmasında qaragöz lobya, kərəyağı, əriştə və duzdan istifadə edilir. Əriştəmizi əvvəlcədən də hazırlaya bilərik, aşı bişirdiyimiz gündə. Adriyalaşın xəmirinə un, duz, su istifadə olunur. Sonra o, xəmir halına gələndən sonra kündələrə ayrılır, yayılır, pörtlədilir. Sonra isə doğranılır, qovrulur. O olur adriyalaşın hazır vəziyyəti. Onun da olmazsa olmazı, qaragöz lobyamızı axşamdan suya qoyub, səhər o sudan təmizləyib, yuyub, təzədən qaynadıb, süzüb, dəmə hazır vəziyyətə salırıq. Adriyalaşını bişirmək üçün əvvəlcə bir qazan su qaynadırıq. Daha sonra isə əsas ərzaqlarımızı suya əlavə edirik. Əvvəlcə ona qaynamış suyumuzu, suyumuzu əvvəlcədən qaynadmışıq. Bismillah. Duz əlavə edirik. Duz qazanımızın bərəkətidir. Sonra adriyalarımızı bura əlavə edirik. Onu qarışdırırıq. Süzəndən sonra onu qəşəng dəmə qoyacağıq. Lobyalarımızı da ona əlavə eləyəcəyik. Üstündən də yağı qoyub, qoyacaq dəmə, olacaq hazır. Əriştəmizi qaynatdıqdan sonra süzürük və lobyalarla birlikdə qazana yerləşdirib, üzərinə yağ əlavə edib dəmə qoyuruq. Qazana yağ əlavə edirik. Sonra qaragöz lobyamızı əlavə edirik. Yerdə qalanı əlavə edirik. Sonra yenə yağın əlavə edirik. Aşımız hazır dəmdə. Qaragöz lobyanı zövqə görə mərcimək və ya düyü ilə də əvəz edə bilərsiniz. Adriyalı aşını zəif ocaqda dəmə qoymaq lazımdır. Bu ləziz aşın yanında hissə verilmiş və ya sobada bişmiş balıq verə bilərsiniz. Xədicə Səxavət, Vüsal Qəmbərov, Sümbül Hüseynova, APA TV.